Hər vaxtınız xeyir olsun. 5 sot torpaq sahəsində 4 otaqlı həyət evi satışa çıxıb. Kürsülü və qoşadaşdır. Qazı, suyu, işığı daimidir. Sənədi kupçadır. Evin və torpağın ipoteka üçün də yararlıdır. Ətrafı tam yaşayışdır. Həyətdə sanitar qovşaq da inşa olunub. Sol tərəfdən evin arxasına və iki tərəfdən də zirzəmisinə keçid var. Qarşısında eyvanı da var. Yerləşmə yeri Sabunçu rayon Məştağı qəsəbəsidir. 293 saylı orta məktəbə və 1 saylı internat məktəbinə yaxın məsafədədir. Daxil olaq evə. Dəhliz. Dəhlizdən otaqlara paylanılır. Evin qiyməti 110 min manat. Sənəd kupçadır, ipoteka üçün də yararlıdır. Mətbəx, mətbəxdən də eyvana çıxış var. Bir otaq. İkinci yataq otağı. Üçüncü otaq. Hamam və sanitar qovşaq ikisi birlikdə. Və girişdə dəhlizdən sağda isə qonaq otağı. 4-ün 6-ya inşa olunub qonaq otağı. Qiyməti 110 min manat, sənədi kupçadır.